Təhsil Nazirliyi, Nazirliyə və tabi qurumlara müraciət edən vətəndaşların vəzifəli şəxslər tərəfindən qəbulunun asanlaşdırılması, müraciətlərə baxılmasının sürətləndirilməsi üçün görülən işləri davam etdirir. Məqsəd ilk növbədə vətəndaş məmnunluğunu təmin etmək, müraciət edənlərə yüksək səviyyədə xidmət göstərməkdir. Qeyd edək ki, 2016-cı ilin yanvar-oktyabr aylarında Nazirliyin vətəndaşlarla iş bölməsinə 170.056 müraciət daxil olub. Bu dövr ərzində telefon məlumat mərkəzində vətəndaşlardan 126.412 zəng qəbul edilib. Bəs vətəndaş müraciətlərinə baxılmasının operativləşdirilməsi istiqamətində hansı addımlar atılıb? Növbələşmə prinsipi yaranıb. Yəni, insanlar gələndə talon götürürlər və artıq bilirlər ki, növbədə hansı neçənci nömrədən gedirlər və həmin talonlaşma sistemində orada mövzuları seçmək olar və o həmin mövzularla artıq operatorlar, bizim əməkdaşlar bilirlər ki, hansı mövzu ilə vətəndaş müraciət edəcək. Bundan başqa vətəndaşların elektron formada da Nazirliyə müraciət etməsi mümkündür. Təqdim olunan məlumatlarda 2013-2016-cı illər üzrə statistik göstəricilərdə yer alıb. Bildirilib ki, 2013-cü ildə 10.109, 2014-cü ildə 53.081, 2015-ci ildə 82.054, 2016-cı ildə 126.412 müraciət qəbul edilib. Ümumilikdə son 4 il ərzində Təhsil Nazirliyinin informasiya şöbəsi vətəndaşların 271.656 müraciətini qəbul edib, dinləyib, həll edib və ya istiqamətləndirib. Vətəndaşların qəbulu mərkəzində isə 2014-cü ildə 49.857, 2015-ci ildə 49.381, 2016-cı ildə 43.644 vətəndaşın müraciəti dinlənilib. 3 il ərzində bu rəqəm ümumilikdə 142.882 nəfər təşkil edib. Qeyd eləyək ki, telefon məlumat mərkəzinə və vətəndaşların qəbulu mərkəzinə daxil olmuş müraciətlər əsasən sorğu xarakterli olub. Əksəriyyəti dərhal cavablandırılıb və operativ həll edilib. Daxil olan müraciətlər daha çox müəllimlərin işə qəbulu və yer dəyişməsi, ümumi təhsil müəssisələrinə uşaqların qəbulu və şagirdlərin yerləşdirilməsi, ali təhsil sənədlərinin, diplomlarının tanınması, nostrifikasiya, tələbələrin yerli ali təhsil müəssisələrinə köçürülməsi və bərpası təhsil haqqından azad olma ilə bağlı məsələləri əhatə edib. Göründüyü kimi, vətəndaşların qəbulunun daha da təkmilləşdirilməsi, qəbula yazılma prosesinin avtomatlaşdırılması və nəticələrin müşahidə sisteminin yaradılması ilə bağlı görülən işlər statistik göstəricilərdə də əksini tapır. Daxil olan müraciətlərin ayrı-ayrı mövzular üzrə ətraflı öyrənilməsi və təhlil edilməsi, müvafiq sahələrdə real vəziyyətin necə olması barədə aydın təsəvvür formalaşdırır. Eyni zamanda Nazirliyə və tabi qurumlara müraciət edən vətəndaşlara münasibətdə məsuliyyəti daha da artırır.